Türkiyədən Azərbaycana gəlmək, ölkəmizi görmək istəyən minlərlə insan müraciət edir. Bu barədə Milli Məclisin növbədən kənar iclasında deputat Qənirə Paşayeva məsələ qaldırıb. Onun sözlərinə görə hər gün yüzlərlə insan yazır ki, Azərbaycana gəlmək istəyir. Amma biletlər əksər ölkələrlə müqayisədə qat-qat bahadır. Mən bu məsələni bir dəfə də qaldırmışdım, amma nəticəsi olmadı. Gediş-gəliş edən türk turistlər deyil, tələbələrimiz, xəstələrimiz də var. Mən xahiş edirəm ki, bu məsələyə baxılsın. Azala çağırış edirəm, eləcə də müvafiq qurumlara da müraciət edirəm deyə millət vəkili əlavə edib.